Vətəndaş Ağa Hətəmli qaçqın və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsi qarşısında etiraz aksiyası keçirib. Deyir ki, sözü gedən komitənin şəxsinə verdiyi mənzilə gedərkən, mənzilinin qapısının naməlum şəxslər tərəfindən qırıldığını və həmin şəxslərin evinə daxil olaraq ona məxsus olan əşyaları bayıra tökdüyünü görüb. Vətəndaş ona məxsus olan əşyalarını götürərək qaçqın və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsindən yerləşmə tələb edir. Təfərrüatlar video reportajda. Qədər ondan var, qanunları pozdurlar. Mən birbaşa cənab prezidentə müraciət edirəm, xahiş edirəm. Cənab prezident, yəni kişi olduğun deyəlim. Bütün hakimiyyətə gələn bütün qurumlar hamısı sizə qarşı çıxırlar. Birbaşa cənab prezident İlham Əliyev sizin özünüzə, Mehriban xanımın özünə burada sabotaj yaradırlar. Gedim, Həsənlığa kamal olmaz. Həsən, bəli. Bax burada xahiş edirəm. Bax bütün, bax bütün deyil, hamını. Biz özümüz bu boyda xidmət edib, bizim bütün nailiyyətlərimiz hamısı deyil, dövlətin göz qabağında onlandır. Yəni bizə kimsə nəsə bir maraqlı bir şey olmadı ki, bir adam belə ulaşıyor, sən gəlginə bey qəfil qapını qır. Bu Rövşən nə qədər Rövşənlə o departamentin işçiləri özlərinin burada bax bu formada seyirlər. Xahiş edirəm, mən bilmirəm. Mənim deyir ki, gedə sədir deyib də kəmçikdə evdə yerləşdirəcək. Sən məni belə evdə yerləşdirsən, çıxar tökünə çölə. Siz evdə kim çıxardınız? Məni evdə çıxardıb da departamentin işçisi, Rövşən, bir də onun işçiləri. Bütün nə qədər yığılıb tökülüm, mənim xahiş edirəm, haqqımı tələb edirəm. Haqqımı olub, bütün hamısından nə, olunan bax, haqqımı onlara tələb edirəm. Gəlinsə bütün nə alırdı? Sizin evi kim vermişdi? Bizə, mən deməli qalırdıq gənclikdə, gilavarın yanında qalırdıq. Qaldığımız yerdə qaldığımız yerdə orada dedilər ki, bəylər müəllimin Eybo bəylər müəllimin yəni məxsus burada iş olunacaq. Biz də yəni mədəni səliqədə getdik, çox sağ olsun, qəşəng yola saldılar. Getdik evimizə işimizə. Bəs işləyirik, gücləyirik. Deyirsən, gəl qalmırsan, gəl gəlirsən, gəl gəlmirsən. Neyinə məlim, sən axı toluna bilmə. Bəs fəaliyyətçilik eləyirik, işləyirik. Evi sizə kim vermişdi? Biz evi. Bəli, bəli, Şuşa rayonu məcburi köçkünü. Evi sizə kim vermişdi? Evi bizə verilmişdi, orada həmin köçdüyümüz yerdə qaçqın komdan. Əl-məlim vaxtında verilmişdi. Qardaşım, özü təqdim edir, adı tam eləyəm, deyil. Adım Həsənli Sizin Respublika Qaçqın Kom, bura, hazırda dayandığınız yer, nə vaxt vermişdilər evi, neçə ildə onda yaşayırsınız? Yaşadım sadəsə var da, bir 6-7 ilə yaxın var. 6 ildir, Respublika Qaçqın Kom tərəfindən. Bəli, bəli, sizə qaçqın da sizdən sonra bütün qeydiyyatım hamısı. Hamısı, Abşeron rayonunda qeydiyyatda, bütün sənədlərim, arayışım, hamısı. Siz bu gün evə gəldiniz ki, sizin qapınız sındırılıb. Bu günlərim mən evə yox, mənim, bəli, bu günlərim mənə qonşular dedilər ki, qapı sındırılıb, qapı da açıb giriblər. Mən özüm orada da sahə rəisi polis də var idi, dedim. 12.800 manat pulum götürülüb döşəyin altdan. Kamera, aparatım götürülübdür. Monitorum var, monitorum götürüb. Evimi dağıdıblar. Heç nə. Mən də deyir ki, get, eşik kimi də bizim evimizə almır. Kimdir? 055-900-12-72. O kimdir? Departamentin işçidir. Burada Eltazdır. Respublika Qaçqın Komun, bəli. Departamentin maminidir. Departamentin maminidir. Mən də ona görə, bax birbaşa, burada şəxsən, cənab prezidentə müraciət edir. Cənab prezident. Burada, cənab prezident, bax bütün nə qədər bu qurumun işçiləri var, bütün işləyənlər var. Bu vəzifə bir təyin olunanlar var. Hamısı burada öz mənevlərini güdürlər. Hamısı böyük-böyük rüşvətlərlə məşğuldurlar. Böyük-böyük pullar alırlar. Rüşvət ancaq alladır, kələk gəlir, vətəndaşları incidirlər. Ki nədir, nədir ki, burada ölkədə xaos yarasınlar. Valla səmimi, yəni damaz qalsın ayağa. O ev mənzili yoxsa yataqxana hissi verirmişsin? Köşkün yaşayış şəhərcikdən biri. Haradaydı o? Binəqədi rayonu Qıraq şəhərciyindir. İndi siz bura gəlməkdə fikirləyirsiniz? Bizim fikrimizdə odur ki, bu gecən harada yataq? Vermirsə, çıxadı bax, bizə söylə. Bax, deyək, o yorğan döşəklər, dönümkülər, bütünlər, bax, o qalırdı, harada yataq, harada qalır. Hələ belə-belə iki dənə götürdüyümüzdür. Götürmüşük ki, gecə-gedək, salaq qaçdın komun qabağında. Ya da mən deyirəm, burdan, bu günləri, mən birbaşa indi olunsa da, mən burdan Baku kastilə gedəcəm, mən gedib orada gedəcəm. Mən haradan çıxmışam, orada qayıdacaq. Haradan çıxılmışam, orada gediləcəm. Mən bilmirəm. Mənə qardaş, bütün nə olunan var, nədir? Mən burdan mənim evimdən təmin olunur.
Yok, mərzəl emək belə mərzə olunan olunmur ki. Və rəhbərlikdən də rəhbərlik buyurur ki, cənab prezident rəhbərliyin xəbəri yoxdur. Rəhbərlik bunu burada. Necə burada sən rəhbərliksən, bütün köşkün yırtsan, burada töksən söylə ki, biz məcburi köşkürük. Biz xarabamızdan, kefimizdən gəlməmişlər. Məcburi qarşı gəlmişik də. Məcburi gəlmişik də. Burada biz məcburi köşkürük. Necə belə şey olur? O ayıbdır, biz məmin olamadık. Siz həmin evdə yaşayırdınız? Bəli, əlbəttə yaşayıram. Bəs necə mən çöldə yatıram, amma ağaçda yatıram. Bağdaydınız ki, gəldim. Mən işləydim, elə gördüm ki, dedilər ki, bəs belə bilər. Evə girməyib, siz evə giriblər. Nə başqa adam var idi evdə? Hə? Yox, heç kəs olunana ki, evə açıblar, evi beyqaflatıb girirlər. Evinizin sənədi vardır. Bəli, bəli, sənədi hamısı. Bütün nə də lazımdır, evdə də çəkilişlərini eləmişəm, yazılışlarını eləmişəm, videolarını eləmişəm, bütün də yazılar var, səs yazılar var, hamısı da olunanlar var. Mənə xahişimə odur ki, mənə buna bir dənə mənə əlac olunsun, əlac qurulsun. Belə şey olar. Və bunu belə burada heç nə yox. Adi bir ilə bir üstünə. Necə belə şey? Bu boyda və bu boyda bu demokratiya əlləşilir, əziyyət çəkilir. Bu boyda zülüm çəkilir ki, yaxşı olsun, lifaq yaxşı olsun, hamı narazı olunmasın. Və belə indi Allah cənab prezidentimizin ali baş komandanı canı sağ elədi. Bəli. Hər nə cür, nəyə nə vaxt necə eləmək lazımdır, bəli, gözəl deyil. İndi alınıb torpaqlarımız, indi 30 ilə də alınsa, 20 ilə də alınsa, 40 ilə də alınsaydı, Allah ömrünüzün eləsin. Axır ki, alındı, köçəcək, gedəcək, nə vaxta veriləcək, biz də köçüb gedəcək öz yerimizə, yurdumuza, öz dədə babam yurdumuza. O əcdadlarımız yatıb orada, onlar babalarımızın dədələri yatıb, dədələrinin dədələri yatıbdır. Bizim bir elə yəni yaşadığımız yerlər olur. Biz də gəncləriyik də onları yetişdirmələriyik. Biz də onları törəmələriyik də. Biz istəyəcəyik ki, orada baxdıq olsun, yaxşı olunsun. Da yoxsa gəlginə burada bu belə ayıb olunandır. Belə gülünc olmaq olmadır. Sizə şiyə köçmək təklif olunmuşmu? Xeyrə heç qətli qatılarız ki. Bəkə sizə Şuşada kimi təmir elədir bir ölçə müəllim qadar. Heç bir şey, heç bir şey. Mənim burada. Bəli, buyurun. Harada? Mən buradan duyarsam. Buyurun, buyurun. Mən yox, yox. Qəbələdə evi oldu bu işin. Qəbələdə mi? Beşinci də verilən mənzildə yaşamam. Niyə necə mən yaşamamam? Mənim qəbələdə mən... Gidə, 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 verin. Vətəndaşlar 5 ildir yaşamadığına görə vətəndaşın mənzili milli qəhrəmanın ailəsinə yəni verilib. Şəhid ailəsinə? Bəli, bəli, milli qəhrəmanın ailəsinə. Yəni yaşı 5 ildə yaşamadığına görə. 5 ildə yaşamadığına görə. Evdə məlumat görə qəbələdə evi var. Qəbələdə mənim evim yoxdur. Qəbələdə mənim atam anam gəl qalır, ailəm qalır. Mən necə qəbələdə yaşayıram? Bə mən harda? Qəbələdə bir nəfər qəbələli desin ki, qəbələdə qalır. Bə mənim burada qeydiyyatım, Abşeron qeydiyyatı, yaşayış yerim, ünvanım, hamısı. Bəs əvvəlcədən xəbərdarlıq edilmir? Burada belə çox maraqlı olunan yox, belə seçim asıl. Mənim yəni burada məsəl üçün, hansısa yəni qəbələdə mənim evim olunan başı, mən burada Bakıda nə gəzirəm? Mənim qeydiyyatım şəhər gedir. Bəli, mən özüm işləyirəm işində. Yəni mənim özüm qeydiyyatım qabaq olub Nərmanov rayonu. Nərmanov rayonu Koroğlu Rəhimov küçəsində qeydiyyatım olubdur. Sonra da oradan köçülüb getmişmiş Abşeron qeydiyyatına. Necə mən bir mənim qəbələ, Abşeron qeydiyyatı olan qəbələdə nəfər yaşayır? Yox, araşdırmaqla bağlı bildim, mənim necə yaşaya bilirəm ki, orada yaşayıram. Abşeron rayonunda qeydiyyatındayım, eləmə? Sən məndən alpabiyyəm soruşdur, mən də qeydiyyəm. Abşeron rayonunda qeydiyyatıyam, mən necə qeydiyyəm? Müvəqqət Abşeron rayonunda qeydiyyatındayım, bəli. Siz azayın mı? Qəbələdə mən, hə? Mən özüm Şuşa rayonunda, Şuşa rayonunda, mən... Hər neşə, cübut və olsun, sonra danışır. Yəni burada ben bunu yəni yox niyə ki bu media deyəndə ki çəkib niyə ki burada çəkib sizi dinləmirdim. Kimisə yəni günün vəziyyətini yeyəmirdim. Yəni bunun deyil. Yox, yəni bu da hüquq olma tərəfdən deyil. Oğlumun deyil. Oğlumun kimin evidir o? Oğlumun evi budur. Qəbələdə kimin evi budur. Bəs qəbələdə? Qəbələdə kim kimin? O biri, o öz atan yoxdur, atası olur, mən heç bundan oluram. Ondan getin keçdik, səhv məlumatlardır. O biri, özüm özü olur. Bu, o oğlumun evidir, sənə sənə sübut var burada. Evlidir o? Birinci, xeyr, evli deyil. Birinci, doğrudan da mənim polislərə çox qəbələdim var. Mən elə bilirdim ki, onlar bizi qoruyanlar, necə deyim, ana bağlacıları qorar. Onlar düzgün iş eləmirdə, qapını sındırıb içəri girməkləri düzgün deyil. Polis qırmışdı, çıxab. Bütün qazilərə bizim hörmətimiz var. Baş şəhərəm qazilərimizin qalqorçusunda, şəhidlərimizin qarşısında baş şəhərəm. Mən gəldim ki, evimdə qazi oturub. Qazimizin özünə də çox-çox dedim danışdıra bilərsiniz. Qaçqın son məlumatda deyir ki, milli qəhrəman şəhidin ailəsinə verilib sizin eviniz. Dedim ki,
Məhz sizin qarşınızda baş əlimsiz qazisiniz. Onun heç bir günahı yoxdur. Onu ora gətirənlərdir bir günahı. Və harada yaşasın, harada olsun mənim balam. Ev sübutanlı öz evimizdir. Qazinin nə günahı var? Deməli, mehtəbatda o boydana. Kiraya verənlər var. Kiraya verənlər var. Ondan sonra milli qəhrəman satışa qoyanlar var, satanlar var. Onların evinə yığmadılar. Evimizin içində biz ola-ola bizim evi yığdılar. Mən də oğlumun yanında oldum. Mənim gezirəm rəhmətə getdiyim üçün. Mən getmişəm. 5 dənə balaca körpə balası var. Ana işə gedir, mən uşaqlara baxmaq üçün getmişəm. Mən getmişəm, bəs mənim bu dəqiqə ürəyim ağrıyır. Getmişəm bəs uşaqlara baxmağa. Oğlum işdən gəlir evinə. Özüm də şimdi yenə gəlib gedirəm. Mən uşaqlara baxmaq üçün 3 ay getməyə görə nə olar? Getmişəm. İşdir. Siz ölüləndə getmirsiniz. Arasa gedir. Mən yezinə ölüb getmişəm. Ölüləndə siz sonra getmirsiniz. Belə deyirlər. Üzümüz deyil. Xeyr, burada Ramanada olurlar. Ramanada yaşırlar. Rayona mən getməmişəm. Xeyr, rayona getməmişəm. Mən Ramanada yaşırlar. Uşaqlara baxmaq. Ay xanım, illab 3 mənim onlar, mənim evim ev yoxdur, hara gedəcəm mən? Gəldim onların uşaqlarına baxdım, aracıra. Anıyam da, mən uşaq, körpə uşaqdır, biz ana gedir. Ara sıra, mən indi bizi karda qalaq, çöldə qalaq. Oğlum çöldə qalsın. Bunu dövlər, mən prezidentimizlə yerlə göy qədər arası razıyam. Allah onu həm meşə canı sağ eləsin, onu Tur dağına döngərsin, mümbudaq eləsin, Meyribaq xanım sağ olsun. Prezidentimiz verib bunu bizə. Prezidentimizin bizim bu işdən mən bilirəm, xəbəri yoxdur. Prezidentimizin xəbəri olsa ki, biz uşaqlı qaşqınır. Biz uşaqlı qaşqınır. Çıxardı vaxtıblar çölə, prezidentimiz onu qəbul edə bilməz. Mehriban xanım qəbul edə bilməz. Özümüzdə uşaqlı. Başına dönür. Bu düzgünlük deyil. Valla həmişə mən düzgünlüyü sevmişəm. Az yaşımla mən həmişə düzgünlüyün tərəfdarı olmuşam. Oğlum, valla. Prezidentimizin buna xəbəri yoxdur. Başqa konu özdür. Polislər, nə boydana polis? Polislərə bircə özünə sual edirdik. Sizin ananızı, bacınızı evdə çölə çıxarsalar bilirsiniz. Sizi götürər gəlir. Axı düzgünlük deyil bu. Başına görür. Prezidentimiz bunu bilmir. Valla bilsə bunu belə qəbul edir. Sübutla, Rəşət Aksiyonlu necə deyərlər sənə dövdü? Oğluma verilmiş evdir. Oğluma verilmiş evdir. Özümüz də şuralı. Valla heç necə deyilmək. Kiraya verənlər satanlar buraqda qalıb. Bilmirəm. Görək, belə. Kim deyib? Burada Nikolunu qaçıb orada gizləyənlər. Qaçıb ayında bir yanda bir elə gizlənənlər. Bax necə yanır? Belə vətən mənimdir də. Dövlət də mənimdir, vətən də mənimdir. Və mən prezidentə və çəkisini cənab prezidentə vermişəm. İlham Əlbə, haqqdır. Hə? Mən əlbəttə mənim özüm, mən şeydə olmuşam mənim özümdə. Mən necə mənim bir elə Koroğlu yol evində olmuşam. Mənim bir elə mənim əziyyətlərim üzülmə. Mənim yəni bu günlərim. Necə deyim? Mən yəni əsgər yola salmışam. Burada biz yəni adam hər bir şeyin. Və bu vətən mənim, dövlət mənim, bəs xalq mənim, hamısı bəs. Mən bə xalqımın yaxşısına canım qurban. Burada biz bəndə sözü kimisən yəzəcəyik. Yəni olmaz bu boyda belə haqsızlıq, bu boydasına belə şey. Beləncinə bax, sən çıxart ki, sən deyir ki, gəl gedək mənə, deyir gedək deyirsən, gənclikdə ev verirəm. Gənclikdə gəl də bax, gəlmişəm. Gəlsin deyir. Gənc, yox, qədər gəlmişəm. Gəlsin deyirəm, yox, belə ev. Elkaz, elkaz, elkaz. Elkaz, 055, 912, 72. Ona da razı. Başkanlığın departamenti işçi. Deyir gedək, mən deyir sən deyir ev verirəm. Və yaxşı. Adam da belə onunla şuyur. Ona da razılaşır. Ha, burada məsəl üçün, gəl, elə nəsə olunu belə. Elə olunan deyir ki, sən məni bəs, mən necə yəni, mən gedim bölmədə yatmam. Raman adam versin. Ha, harada yatmalıyım? Ha, onu da gəl aparım bölməyə, gedək bölmədə yatmam. Raman adam versin. Gəl aparsın bölməyə, aparaq bölmədə yatmam. Ha? Oradan da boş otaqlar var orada. Bak, bunu bu boyda. Sən haqlı bunu haqsıza nəyə çıxırsan gedirsən. Versin, neynə? Dört cinayetli bakmışsınız, köy, valla düzgünlük değil.
Mən indi üstürəm, anamla indi bir yerdə olmaqalı. İndi mənim anamdır. Allah bilir, hamının anası başqanını sağlayır. Mənim ağır bir şey bilir. İndi mənim məsəlçün, indi ailə probleminə hamı bir 5 mal işmaz. Bunda məsəlçün nəvələri, gec nəsil tədərəmədə gedib, 5 dənə yetim uşaq var evdə. Bəs elə şey olur. Və bunu babu qoydu, adam babu orada belənsinə. Və bunu bə belə şey olmaz axı. Bəli, bəli, anamla özüm onlara qalmışam. Anamla, anam demə gəlib. Anam da yəni üstürəm. Yerdən çıxıb rəhmətə gedəndən sonra bacım, yəni uşaqlarımız da gedir, gəlir, kömək edir. Yəni nini ailə saxlayır. Orden, hə? Orden də bəli, qaçqınlara verilən kimi də necə formada da ordeni. Yəni bütün hamısı belə ayıbdır. Bu belə. Yəni vallahi mən bayaq da dedim, yenə deyirəm, cənab prezident, sizə mən xahiş edirəm və müraciət edirəm. Sizə mən səs vermişəm, prezident seçkilərində səsimi sizə vermişəm. Yəni biz sizdən xahiş edirik ki, bu boyda cəmaatı, bax, deyir belə, indi bax gəlir, bu da bax, bana sözün bax. Report, deyir gəl, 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 biz gedib, bəli vurub polis bölməsində yəni. Deyir ki, get polis bölməsində qalın. Gedin qalın, deyir polis bölməsində. Qalın elə bilərəm, qonağımdır. Burası da orada, yoldaşı, bana söylüyor. Bizim orada Hörmətli izləyicilər, hazırda gördüyünüz kimi məcburi köçkün, Şuşadan məcburi köçkün vətəndaş hazırda məcburi köçkünlər komitəsinin qarşısında öz yataq səslərini gətirərək etiraz edir. Biz hazırda canlı yayımda bunu sizə göstəririk. Videonu bəyənib və paylaşın ki, daha çox insan görə bilsin. Sən burada bizim qalmağımızda harada olunmalı, harada qalmağımızı beləməliyik və harada yatırıb olunmalıyıq. İndi mən də ona görə, bəyək də deyirəm, mən yəni cənab prezidentə müraciət edib xahiş edirəm ki, cənab prezident. Biz de seçkilərində səsimizi sizə vermişik. Xalqın, yəni xalqın vətəndaşı olduğu üçün haqqımızı tələb edir ki, bizi mənə çıxardı bax üstün. Belə baba olmaz axı. Bax bunu bu boyda bir şeyləri. Bax indi bax budur. Və indi bəy yaxşı. Elə hər bir şeyi hamısından və ondan. Sən sakinə çıxar, çox atıya dur. Mənim özüm qeydiyyatım, abşuna rayon qeydiyyatım. Mən yaxşı, harada gedim, hara gedim. Onda mən özümü çıxardım qeydiyyatdan. Onda mən Mən üzr istəyirəm. Mən xahiş edirəm. Mən gözəl bir yaxşı fikir var. Mən çıxıram qeydiyyatdan. Azərbaycan vətəndaşlığından çıxıram. Bir dəqiqə. Mən Azərbaycan vətəndaşlığından çıxıram. Özümü saytdə yerləşdirim ki, plankəz o plankəz, bütün hər bir şeyimi məni kim ara vətəndaşlığı qəbul edir. Bax, indi mənə bax, Abşeron qeydiyyatında olan adam, Azərbaycan Abşeron qeydiyyatında olan adam, indi sən məni çıxardaq söylə. Da mən başqa bir deyiləsi ilə sözüm onlara yox. Kimimizin 30 rəhbəri var, hər qurban olur. O şişə alındı deyəndə, atamın vəsiyyəti yerinə qaldı deyəndə. Hazırda gördüyünüz kimi əraziyə polis əməkdaşları daxil olubdu. Və vətəndaş isə hazırda Məcburi Köçkünlər Komitəsinin qarşısında etiraz edir. Məsələ ilə bağlı qaçqın və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinə göndərdiyimiz sorğuya cavab olaraq bildirilib ki, Ağa Hətəmli 5 ildir ki, sözü gedən mənzildə yox, ailəsinə məxsus olan Qəbələ rayonunda yerləşən evdə yaşayır. Mənzil istifadə edilmədiyi üçün isə komitə evi şəhid ailəsinə verib.